Ona görə də bəzilər bizim əri sizi yox gedib petuq əlləyir. Kişilərin sayına baxın, hamısının yanında qadın yox petuqdur. Hamısının yanında kişidir. Çünki petuqlar sizin eləmədiyinizi eləyirlər. Sizdə olmayan naz onlarda var. Sizdə verilməyən dal onlarda var. And ola Allaha, bəzilərimizin əri kişi ilə gəzir, heç xəbəriniz yoxdur. Siz oturun çox ərlərinizin yanında petuqa baxın, narahat olmayın, yaxşı olacaq. Gör petuqların yaşadığı həyata da baxın. Öz yaşadığınız həyata da baxın bir dənə qıraqdan. Bir dənə kartoşkanı alana qədər ağzınız çırılır. Qadınlar gedib kassada işləyirlər, süpürgəçi işləyirlər, orada işləyirlər, burada işləyirlər. Amma gəl ki, anası batısı küçədə süpürgəçi işləyənlər gəlib mənə burada qiriyyət dərsi keçirlər, xiyarlar. Yolda bir dənə süpürgəçi qadın görəndə çıxardıb 5 manat vermir sizə, and ola Allaha. Çıxardıb 5 manat verəniniz yoxdur. Görürəm də, küçədən də keçirəm, görürəm. O bomba-bomba maşınlar saxlayır sizi, içində cırılan oğlanlar. Biri biz görmədim o süpürgəçədən zatdan çağırıb yolda bir 5 manatdan, 3 manatdan verəsiz. Ancaq cırılmağı bilirsiniz, cındırlar. Ki sizin başınıza.